Qadın nəfəsi mətnindən növbəti sualı izah edirəm. Sualın şərtində bizdən soruşulur ki, mətndə altından xətt çəkilmiş söz cümlələrin birində kontekstdəki mənasına uyğun işlədilmişdir. Gəlin mətnə müraciət edək, sözü tapaq. Deməli, sözümüzü tapdıq, cümləmizi oxuyuruq. İşin qızğın vaxtında zavoddan eşidilən haray səsi hamını sarsıtdı. Baxıq görək, sarsıtdı sözü burada kontekstdə hansı mənada işlədilibdir. Ümumiyyətlə, lüğətə də nəzər yetirsək, görəcəyik ki, sarsıtmaq sözü yerindən silkələmək, laxlatmaq mənalarında verilir. Yəni, bunun həqiqi mənası, ilkin mənası budur. Ancaq mətndə bu mənada işlənməyibdir. Mətndə məcazi mənada, yəni hamını dəhşətə gətirdi mənasında işlənibdir. Bunun üçün də biz suala baxırıq, konteksti işləndiyi mənada görək hansı variantda işlənibdir, onu tapırıq. Sözü bura yazırıq, sarsıtmaq sözüdür sözümüz, mətndə məcazidir, şərtədir kontekstdəki mənasına uyğun işlədilsin, yəni məcazi mənada işlədilsin. Gəlin A variantını oxuyaq, qeyd olunub ki, böyük bir gürültü ətrafı sarsıtdı. Bu cümlədə sarsıtmaq sözü həqiqi mənada, çünki ətrafı silkələmək mənasında işlənibdir. Deməli, mətndə məcazi idisə, A variantında həqiqi mənada işlənibsə, götürülmür. B variantına baxırıq. Zəlzələ bir çox tikililəri sarsıtdı. Yenə tikililərin silkələnməsi mənasındadırsa, həqiqi mənadadır götürmürük. Arvadının ölümü Haşim kişini sarsıtmışdı mənasına baxaq. Burada sarsıtmaq sözünə baxaq. Dəhşətə gətirdi, ona təsir göstərdi mənasında işlənibdir. Məcazi mənadadır cavab C variantıdır. Ancaq təbii ki, digər variantlara da baxırıq. D-də qeyd olunub ki, partlayış binaları sarsıtdı, yenə binaları silkələtdi mənasındadır, yerindən oynatdı mənasındadır. Olmaz, həqiqi mənadadır. Y-yə baxırıq, güclü külək ağacları kökündən sarsıtdı, yenə bu həminki mənadadır, yəni həqiqi mənadadır, yerindən tərpətmək mənasındadır. Ona görə də bizim düzgün cavab variantımız olacaqdır, C variantı.